Bəli, erməni təhribatları bitmir. Dediyimiz kimi artıq 2 gündür ki Şuşada hərbiçilərimizə atəş açılır və təkcə Şuşa deyil, Naxçıvan, Kəlbəcər istiqamətində Ermənistan tərəfi atəş kəsib pozur. Aydın görünür ki, son vaxtlar Qarabağda Ermənistan süni gərginlik yaratmaq istəyir və qəsdən vəziyyəti gərginləşdirməyə çalışır. Və əgər biz nəzərə alsaq ki, iyulun 16-sı və 17-sində Ermənistana Avropa İttifaqı Komissiyasının prezidenti Şarl Mişel səfər edəcək və məhz bu səfər öncəsi Ermənistanın bu gərginlikləri yaratmaq cəhdləri nə qədər təsadüfdür, bu özü də sual doğurur. Amma əlbəttə ki, yaranan suallar bundan bitmir. Şuşa istiqamətində baş verənlərlə bağlı Rusiya Müdafiə Nazirliyinin açıqlaması var və bu açıqlama özü ayrıca bir çox suallara səbəb olub. Hansı ki, Nazirliyin Şuşa ətrafında baş verənləri Azərbaycan ordusu ilə Ermənistan silahlı qüvvələri arasında nizamsız atışma kimi şərh etməsi özü bir sualdır və bu ümumiyyətlə nə mənaya gəlir? Biz indi bunları müzakirə edəcəyik. Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə ilə birlikdə. Arzuxan bəy artıq bizi eşidir, xəttədir. Salamlayırıq sizi Arzuxan bəy. Salam, xoş gördük. Xoş gördük, Arzuxan bəy. Sadaladığım bu məsələlər, suallar doğuran bu məsələlər ətrafında danışacaq, amma əvvəlcə gəlin aydınlaşdıraq. Yenə də Şuşa hədəfdə idi və nə üçün Ermənistan məhz Şuşa istiqamətində gərginlik yaratmağa çalışır? Təbii ki, Şuşadır, bu görünən budur. Çünki Şuşada Azərbaycan və Türkiyə, qardaş Türkiyə dövlətləri arasında bəyannamə imzalandı. Şuşaya bir neçə gün bundan əvvəl Azərbaycanda akreditasiya olmuş diplomatik nümayəndəliklərin rəhbərləri getdilər dəvət olunaraq və Şuşa faktiki olaraq bugün Azərbaycanın gözü, Qarabağın gözü olaraq qurulur, yenidən inkişaf eləyir və öz sakinlərini gözləyir, yaxın zamanlarda sakinləri ora qayıdacaqlar və bütövlükdə təbii ki, erməni tərəfi bundan qıcıqlanır və təəssüflər olsun ki, təkcə ermənilər qıcıqlanmır. Ermənilərə himayədarlıq edən bir sıra güclər var ki, onlar qıcıqlanırlar və bütövlükdə bu prosesin kökündə dayanan da elə həmin erməni havadarlarıdır ki, ermənilərə dəstək verərək onları növbəti dəfə bu cür təxribatlara ruhlandırıbdırlar. Aydındır, Arzuxan bəy, biz bu məsələdən danışacaq, amma bir məsələyə diqqət çəkək. Sabahdan, yəni 2 günlük 16-17 iyul tarixlərində mən bir qədər əvvəl səsləndirdim. Avropa İttifaqı Komissiyasının prezidenti Şarl Mişel Ermənistana səfər edəcək. Siz necə fikirləşirsiniz? Bu səfər öncəsi Ermənistan tərəfinin bu təxribatları hərbiçilərimizə atəş açaraq gərginlik yaratmağı nəyə hesablanıb? Ermənistan tərəfi bununla nəyə nail olmaq istəyir? Mən ilk növbədə prosesin əvvəlinə qayıtmağı daha doğru hesab edirəm. Çünki bu problemin kökündən həll olunmasına ehtiyac var. Biz 10 noyabrda Azərbaycan dövləti olaraq, qalib dövlət olaraq bir bəyannaməyə imza atdıq. Və üç tərəfli dövlət başçılarının, üç dövlət başçısının həmin bəyannamənin altında imzası var. Və həmin bəyannamədə konkret olaraq göstərilmişdi ki, 4-cü maddəsində göstərilmişdi ki, sülhməramlı adlandırılan Rus hərbçiləri bölgəyə daxil olmaqla paralel olaraq erməni hərbi birləşmələri həmin ərazidən çıxarılırlar. Elə ilk gündən həmin bəyannamənin həmin şərti pozulubdur, həmin bənd pozulubdur və biz artıq 8 aydır ki, bu prosesi izləyərək görürük ki, əslində sülhməramlı missiya həyata keçirməli olan Rus hərbçiləri sülhməramlı missiya əvəzinə erməni məramlı missiya həyata keçirirlər. Yəni, məsələnin kökündə bu dayanır. İndi Avropa İttifaqının rəhbəri Ermənistana gələcək və təbii ki, bu proseslərdə və qlobal dünyada baş verən proseslər, xüsusilə də Qarabağa fokuslanmış dünya dövlətlərinin bu proseslərə iştirakı həlledici rol oynayır. Və ermənilər və onların havadarları konkret olaraq Qarabağda problem bitməyib hələ, Qarabağın statusu ilə bağlı məsələ həll olunmuyub və s. fikirlər səsləndirməklə problemi uzatmaq istəyirlər, problemi yenidən qabartmaq istəyirlər və bütün bütövlükdə elə Avropaya və digər dövlətlərə də, eləcə də regiondakı dövlətlərə göstərmək istəyirlər ki, həqiqətən də problem bitməyib, sona qədər bitməyib. Azərbaycan dövləti olaraq deyilir ki, Dağlıq Qarabağ yoxdur, Qarabağ var və statusla bağlı məsələ artıq müzakirə mövzusu ola bilməz. Ermənistanla sərhədlər əvvəlki qaydada demarkasiya və delimitasiya olunmalıdır və bütövlükdə bu prosesləri
Engellemek için bu adımlar atılır, təxribat karakterli adımlar atılır ve təəssüflər olsun ki, bu baş verənlər son günler xüsusilə də Şuşa ətrafının hədəfə alınması, silahlardan atışa tutulması o sülməramlı adlandırılan Rus hərbçilərinin bilavasitə nəzarət dairəsində olan ərazidə baş verir. Bilavasitə onların nəzarəti ilə baş verir. Və siz çox doğru qeyd elədiniz. Rusiyanın Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatı çox əcaib bir məlumat olaraq ictimaiyyətə təqdim olunur. Orada deyilir ki, güya Ermənistan hərbi birləşmələri və Azərbaycan hərbi birləşmələri arasında atışma baş veribdir, atəşkəs pozulubdur və Rus o hərbçiləri, Rus sülhməramlı adlandırılan hərbçiləri müdaxiləsindən sonra bunun qarşısı alınıbdır. Orada necə ola bilər Ermənistan hərbçiləri, necə ola bilərlər orada? Və məsələnin kökündə bu dayanır. Yəni, bu sülhməramlı adlandırılan missiyanı, sülhməramlı missiyanı həyata keçirməli olan Rus hərbçiləri, hansılar ki, Laçın dəhlizini tam olaraq nəzarətdə saxlayıblar, hansılar ki, həmin əraziləri öz məsuliyyət dairəsi elan ediblər, onlar vəzifələrinin öhdəsindən gəlmirlər, səlahiyyətlərini aşırlar. Artıq 8-ci aydır ki, faktiki olaraq ermənipərəst mövqedən çıxış edərək, faktiki erməniləri bu proseslərə, bu təhrik edirlər, o cinayətkar əməllərini daha da gücləndirməyə təhrik edirlər. Ona görə bu prosesin qarşısı alınmalıdır. İlk növbədə mən hesab edirəm ki, Rusiya tərəfinə bu məsələ ilə bağlı xəbərdarlıq olunmalıdır və onların orada olan kontingentinin öz səlahiyyətlərini aşdığı vəzifələrini həyata keçirmədiyi ilə bağlı çox ciddi bir xəbərdarlıq edilməlidir. Təbii ermənilərin mövqeyi aydındır. Ermənilər hər zaman güclü qarşısında çəkilib və arxalarında güc hesab eləyəndə irəli gəlməyi tərcih ediblər. İndi də həmin proses baş verir. Amerika Birləşmiş Ştatları dövlət katibi 2 gün bundan əvvəl erməni müvəqqəti baş naziri ilə danışır, telefon danışığında ATƏT-in Minsk qrupu fəaliyyətinin bərpa olunması ilə bağlı mesaj verir. Digər tərəfdən Fransanın mövqeyi ortadadır. Eləcə də Rusiyanın Xarici İşlər Naziri bu və digər formada gələcəkdə ATƏT-in Minsk qrupuna ehtiyac olar mesajını verir və təbii ki, Qarabağın statusunun yenidən gündəmə gəlməsi mesajları verilir bu güclər tərəfindən və bu fonda ermənilərin bu cür təxribat xarakterli addımlar atması qaçılmazdır və bundan sonra ola bilər hətta bir qədər də güclənəcəkdir. Ona görə də mən... Yəni, belə deyək, çox maraqlı məsələyə toxunursunuz, vurğuluyursunuz çox maraqlı və vacib bir məsələni. Əgər belədirsə, əgər Rusiyanın Müdafiə Nazirliyi, sizin də qeyd elədiyiniz kimi, Ermənistan silahlı qüvvələri deyirsə həmin, belə deyək, təxribatçılara, o zaman onların, yəni Rusiya sülhməramlarının məsuliyyət zonasında mövqə tutmağına və burada sərbəst hərəkətlərinə səbəb nədir? Səbəb yalnız o sülhməramlı missiyanı həyata keçirməli olan Rus hərbçilərinin öz səlahiyyətlərini aşaraq vəzifələrini layiqincə yerinə yetirməmələridir. Və bu artıq 8 aya yaxın müddət ərzində davam edir. Bütövlükdə bu məsələlər hesab edirəm ki, sənədləşdirilməlidir və Rusiya tərəfinin qarşısına qoyulmalıdır. Bu proseslərdə sülhməramlı adlandırılan hərbçilərin vəzifələrinin öhdəsindən gəlmədiyi ortaya qoyulmalıdır və biz müxtəlif faktlarla, dəqiqləşdirilmiş faktlarla bilirik ki, onların nəzarətində olan, müvəqqəti olaraq nəzarətlərində olan Laçın dəhlizindən hələ də silah-sursat daşınır, hələ də erməni hərbçiləri əraziyə daxil olurlar və son məhkəmə prosesində də göründü ki, 62 nəfər diversantın məhkəmə prosesində də onların özlərinin verdiyi ifadələrdən də məlum oldu ki, həmin hərbçilər, erməni diversantları 10 noyabr bəyannaməsindən sonra səfərbərliklə çağırılıblar, orduya çağırılıblar və Laçın dəhlizindən daxil olublar Qarabağa. Dəhlizdən daxil olarkən etiraf edirlər ki, Rus hərbçilərinin bilavasitə nəzarəti altında bir avtomobildən düşərək digər avtomobilə veriblər və əraziyə gəliblər. Bu da onu deməyə əsas verir ki, bir daha deyirəm, 10 noyabr bəyannaməsinin bəndləri, şərtləri kobud surətdə pozulubdur. İlə ilk gündən pozulubdur. İlk gündən həmin Rus hərbçiləri ora daxil olarkən erməni hərbi birləşmələri ərazidən çıxarılmalıydılar. Buna əməl olunmayıbdır və müxtəlif rəqəmlər səsləndirilir. Bu gün elə Rus hərbçilərinin özü tərəfindən səsləndirilən və Ermənistanın rəhbərliyində olan şəxslər tərəfindən, Müdafiə Nazirliyi rəsmiləri tərəfindən səsləndirilən məlumatlara görə orada 11 mindən 20 minə qədər erməni hərbçisi var həmin ərazidə. Faktiki olaraq 7-8 ay ərzində
O missiyanı həyata keçirməli olan Rus hərbçiləri güc bəla ilə bir 30 minə yaxın, bəlkə bir qədər artıq, bir qədər əskik mülki vətəndaşı gətirə biliblər ora. Çünki ermənilər qorxurlar və orada bilirlər ki, orada onlar Azərbaycan ərazisində duruş gətirə bilməyəcəklər. Gec-tez əgər Azərbaycan vətəndaşlığını qəbul etməyəcəklərsə, bunlar onsuz da çıxıb gedəcəklər. Bunun müqabilində, bu 30 min mülki vətəndaşın müqabilində 20 minə yaxın hərbçi var orada. Erməni hərbçisi var, diversantı var. Və onlar hər dəqiqə Azərbaycan əsgərlərinə təxribat törətməyə və Azərbaycan əsgərlərinə güllə atmağa hazırdırlar. Və bu cür vəziyyət yarandıqca, necə ki güc dövlətləri, xüsusilə də ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətlər bu cür mövqe sərgilədikcə və ATƏT-in Minsk qrupunun fəaliyyətini yenidən qabartmaq istədikcə, Qarabağa güya status verməklə bağlı məsələlərin hələ müzakirə olunacağını bildirməklə faktiki olaraq ermənilərə havadarlıq edirlər və onlara dəstək verərək bu cür əməllərə təhrik edirlər. Ona görə mən hesab edirəm ki, Azərbaycan tərəfi bununla bağlı çox ciddi ölçülər götürməlidir. Heç kəs qarantiya vermir ki, bu cür təxribatlar sonucunda Azərbaycan vətəndaşlarının, mülki vətəndaşlarımızın və qəhrəman hərbçilərimizin bu və digər bir neçə nəfərinin şəhid olması ilə, yaralanması ilə nəticələnməyəcək. Ona görə bəri başdan bu problem çözülməlidir. Bəy, biz sizə təşəkkür edirik. Çox sağ olun. Ətraflı şəkildə bizim suallarımıza aydınlıq gətirdiniz, məsələni şərh etdiniz. Minnətdarıq.